Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. İş üzə səhərin sonuncu saatını təqdim edirik. Bu saat olan son məlumatlar, xəbərlərimizi istəyərdik sizin diqqətinizə çatdıraq. 2023-cü il ölkəmizdə Heydər Əliyev ili elan olunub. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Prezident Administrasiyasına Azərbaycan Respublikasında 2023-cü ilin Heydər Əliyev ili elan edilməsi ilə bağlı tədbirlər planına dair təkliflərini 2 ay müddətində hazırlayıb dövlət başçısına təqdim etmək tapşırılıb. Azərbaycan qazının nəqlini nəzərdə tutan Yunanıstan-Bolqarıstan interkonnektorunun Bolqarıstan ərazisində istismarına icazə verilib. Layihə şirkətindən bildirilib ki, qaz xəttinin oktyabrın 1-də yeni qaz ili və istilik mövsümünün ilk günündə istismara verilməsi planlaşdırılır. Bu interkonnektorun Bolqarıstan ərazisində istifadəsi üçün tələb olunan sonuncu inzibati addımıdır. Sənəd obyektin istismara verilməyə hazır olduğunu bir daha təsdiq edir və analoji sənədin Yunanıstan tərəfindən də verilməsi gözlənilir deyə şirkətdən bildirilib. Yəni, sabahdan etibarən artıq istifadəyə veriləcək, daha doğrusu bir gündən etibarən. Asiya İnkişaf Bankı Azərbaycanın dənizdə bərpa olunan enerji imkanlarını inkişaf etdirmək səylərini dəstəkləyir və bu sahəyə sərmayə yatırmağı düşünür. Bunu bankın baş direktoru Yevgeni Jukov bildirib. O, Mastar şirkətinin ələtdə həyata keçirdiyi Günəş Elektrik Stansiyası layihəsini ötən ay təxminən 22 milyon dollar məbləğində maliyyəşdirmənin təsdiqləndiyini də xatırladı. Jukov Azərbaycanın bərpa olunan enerji mənbələri hesabına şaxələndirmə səylərini yüksək qiymətləndirib və Asiya İnkişaf Bankının bu məsələdə hökumətə dəstək verməyə hazır olduğunu da əlavə edib. Qeyd edək ki, Azərbaycan 1999-cu ildə bu banka qoşulub, həmin vaxtdan ölkəyə 5,2 milyard Birləşmiş Ştatlar dolları məbləğində yardım göstərilib. Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclası oktyabrın 14-də Qazaxıstanın Astana şəhərində keçiriləcək. Bu barədə Qazaxıstan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, oktyabrın 13-də Asiyada qarşılıqlı əlaqə və etimad mövzusunda samit, növbəti gün isə Mərkəzi Asiya-Rusiya samiti baş tutacaq. Qazaxıstan 2022-ci ildən MDB-də sədirlik eləyir. Digər xəbərimiz İranla bağlıdır. Bu ölkənin qərbində yerləşən Luristan əyalətində etiraz aksiyaları zamanı 120 nəfər saxlandı. Bu barədə məlumatı əyalətin baş prokuroru Məhəmməd Rezi açıqlayıb. Qeyd edib ki, təhlükəsizlik qüvvələri aksiyalarda iştirak edən və ictimai təhlükəsizliyə təhdid altına alan nümayişçilərə qarşı kütləvi həbslərə başlayıb və bundan başqa Cilanda 739, Mazandaranda 450, İlamda isə 180 nəfər saxlanıldığı bildirilib. Tehran Universiteti Tələbələr Birliyi ən azı 30 tələbənin jurnalistlər birliyi isə 10 jurnalistin saxlanıldığını açıqlayıb. Bu saxlanılanlardan ümumi sayının 2000-dən çox olduğu ehtimal edilir. Son məlumata görə aksiyalar zamanı 76 nəfər öldürülüb. Hindistanın Müdafiə Nazirliyi Ermənistana raket, reaktiv və döyüş sursatlarının ixracı ilə bağlı sərəncam imzalayıb. Silahların tədarükü ilə bağlı müqaviləni sentyabrın əvvəlində iki ölkə hökuməti imzalayıb. Yaxın aylarda Ermənistana dəyəri 240 milyon dollardan çox olan silahların çatdırılacağı gözlənilir. Hindistan Ermənistana tank əleyhinə raketlər və bir sıra döyüş sursatları da tədarük edəcək. İsrail-Fələstin məsələsi ilə bağlı üzərinə götürdüyü beynəlxalq öhdəliyin icrası da məcbur edilməlidir. Bunun BNT-dəki çıxışında təşkilatın yaxın şərq üzrə xüsusi nümayəndəsi Tor Venesland deyib. O bildirib ki, 2016-cı ildə qəbul olunan 2334 nömrəli qətnamədə İsraildən Yordan çayının qərb sahili və şərqi qüdsdəki mübahisəli ərazilərdə məhsullaşma fəaliyyətini dayandırmaq, eləcə də fələstinlərə qarşı zorakılığı dayandırmaq tələb olunur. Xüsusi nümayəndənin fikrincə bu proses regionda sülh yaratma fəaliyyətini sual altına qoyub. Venesland fələstinləri bu məsələdə daha sərt prinsipiallıq göstərməyə də çağırır. Bu cür hüquqa zidd addımların atılması qəbul edilməz olmaqla yanaşı sülh prosesinə ciddi təhdidlər yaradır.
İsrail məhkəməsinin hökumətin qeyri-legal məskunlaşdırma qərarını qüvvədə saxlaması anlaşılan deyil. Bu dövlət Birləşmiş Millətlər Təşkilatının regionda yaşayış məntəqələrinin yaradılmasının qeyri-qanuni olması barədə qətnaməsinə əməl etməlidir. Fələstin xalqında həmrəli impulslarının azalmasını da qeyd etmək istəyirəm. Bu faktor münaqişənin nizamlanmasına naməlum çalarlar qatır. Qəzza sektoru ilə bağlı ciddi narahatlığımız var. Bu bölgə gələcəkdə yaradılacaq Fələstin dövlətinin tərkib hissəsidir. And that the principle of so-called market regulations should be. Dünya Bankı Ukraynaya təcili yardım üçün 11 milyard dollar ayırıb, bunu Dünya Bankının prezidenti bildirib. Bank iki tərəfi layihələr və inkişaf üzrə tərəfdaşları sayəsində Ukraynaya 13 milyard dollar fövqəladə maliyyə yardımı səfərbər edib. Eyni zamanda layihələrimiz və trust fondlarımız vasitəsilə artıq 11 milyard dollar paylanılıb deyə David Malpass bildirib. Xatırladaq ki, avqustun əvvəlində Dünya Bankı bildirmişdi ki, 13 milyard dollara yaxın maliyyə yardımı yardımından 6,3 milyard dollardan çoxu Ukrayna hakimiyyətinə verilib. Rusiyanın Ukraynaya qarşı apardığı müharibə Ukrayna silahlı qüvvələri Luqansk və ya Donetsk azad etdiyi vaxt başa çatacaq. Bu sözləri Prezident aparatının rəhbərinin müavini Mikhail Podolyak telemarafonda bildirib. Onu da qeyd edib ki, Luqansk və ya Donetskdə nəzarətin bərpası Rusiya ordusunu ruhdan salacaq. Bu isə öz növbəsində cəbhənin dağılması ilə nəticələnəcək. Müharibə nə zaman başa çata bilər? Birinci komponent hərbi texnikanın həcmi və mərmilərin sayı. İkinci komponent isə şəhərlərdən birinin, Luqansk və ya Donetskin azad olunmasıdır. Bu, işğalçıları ruhdan salacaq. Luqansk və ya Donetsk azad ediləndən sonra 3-3 ay yarım vaxt lazımdır ki, müharibə bitsin. Tam miqyaslı müharibə 1991-ci ildə beynəlxalq səviyyədə tanınan sərhədlər daxilində azad edilmiş bütün ərazilərdə başa çatacaq. Finlandiya Rusiyadan olan turistlər üçün sərhədini bağlayır. Finlandiya kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə qadağanın bu gecədən qüvvəyə minməsi gözlənilir. Finlandiya hökumətinin qadağanın təfərrüatları ilə bağlı bugün yerli vaxtla saat 13:00-da yekun qərar qəbul edəcəyi də ehtimal olunur. Sonuncu xəbərimizi təqdim edirik. Beynəlxalq Jiu-Jitsu Federasiyası Rusiya təmsilçilərinin yarışlara qatılmasına icazə verib. İdmançılar, məşqçilər və rəsmi şəxslər turnirlərdə yalnız neytral statusda iştirak edə bilərlər. Onlara yarış zamanında Rusiyanın milli rəmzlərini nümayiş etdirmək və ölkənin himnini səsləndirmək qadağan olunub. Qurum bütün idmançılara bərabər münasibət bəsləyəcəklərini ədalətli və təhlükəsiz rəqabəti təmin etmək üçün çalışacaqlarını da bildiriblər. Elə bizim də bu saatda danışacağımız, müzakirə edəcək məsələlərdən biri də Rusiya-Ukrayna savaşıdır. Bu arada bəzi xarici ölkələr, Polşa, Böyük Britaniya, Birləşmiş Ştatlar və s. Rusiya ərazisini tərk etmələrini vətəndaşlarını tövsiyə ediblər. Bundan sonra nə baş verə biləcək və eyni zamanda Putin, Erdoğan telefon danışığı da nəzərdə tutulur. Bütün bunlarla bağlı istəyərdik siyasi şərhçi Xəyal Bəşirovla danışaq. Xəyal bəy, salamlayırıq sizi. Hər vaxtınız xeyir olsun. Xəyal bəy, salamlayırıq sizi. Salam, hər vaxtınız xeyir olsun. Xəyal bəy, bir tərəfdən Rusiyada səfərbərlik elan olunub və əhali sürətli şəkildə kişilər xüsusən də ölkəni tərk eləməyə başlayıblar. Digər tərəfdən isə dünya ölkələrindən müxtəlif çağırışlar edilir və vətəndaşlarını Rusiyanı tərk eləməyə çağırırlar. Əslində, hadisələrin gedişatı nəyə göstərir? Hansı məcraya gəlib çıxa bilər? Sizin şərhinizə işləyək. Bir daha təşəkkür edirəm. Əslində, doğru qeyd etdiniz, Ukrayna-Rusiya müharibəsi və o cümlədən də şərq-qərb qütblərinin konfrontasiyası artıq məcrasını dəyişir və daha da genişlənməkdədir. Biz düşünürük ki, Rusiyanın qismən səfərbərliyi elan etməsi və mütəxəssislərin qeyd etdiyinə görə təxminən 300 minə yaxın insanın qismən səfərbərliyi nəticəsində Ukrayna cəbhəsinə deməli, cəlb edilməsi, bu prosesə cəlb edilməsi bir daha onu göstərir ki, artıq Rusiya tərəfi qış dövründə aparılacaq müharibəyə hazırlaşır. Eyni zamanda bunu təbii ki, Ukrayna tərəfi də ciddiyə alır və Ukraynaya da bütün qərb dövlətləri o cümlədən də bu günə qədər, 24 fevral tarixindən başlayaraq bu günə qədər Ukraynaya hər tərəfdən humanitar, maddi, siyasi, hərbi və diplomatik o cümlədən də informasiya dəstəyini nümayiş etdirən dövlətlər də səfərbər olunublar. Və qeyd etdiyimiz o məqamla bağlı ki, Rusiyadan insanların, öz vətəndaşlarının çıxarılması ilə bağlı çağırışların edilməsi əslində
Rusiyadan nüvə təhlükəsinin gözlənməsi ilə bağlıdır. Bir sıra mütəxəssislər, o cümlədən hətta rəsmi şəxslər belə Rusiyanın Ukraynaya münasibətdə və hətta Avropanın bəzi ölkələrində münasibətdə taktiki nüvə silahından istifadə edəcəyi ilə bağlı fikirlər səsləndirirlər. Əslində, mən düşünürəm ki, Rusiya tərəfi Ukraynaya qarşı, Ukraynaya münasibətdə, Rusiya ilə Ukrayna müharibəsində Ukraynaya münasibətdə dəstəyin daha da geniş fürsət alacağı təqdirdə istənilən addımı atması ilə bağlı mövqe əvvəldən ortaya qoyub, amma təbii ki, daim Rusiya rəsmiləri bu məsələdə nüvə silahını istifadə etməyi istisna ediblər, bu fikri istisna ediblər. Düşünürəm ki, bu məsələdə Türkiyə dövlətinin başçısı Rəcəb Tayyib Ərdoğanın da fikrini nəzərə almaq lazımdır ki, o ümumiyyətlə bu məsələdə nüvə silahına, nüvə amilinə toxunmağı istisna etməyi tövsiyə edib və qeyd edib ki, bu məsələni ümumiyyətlə gündəmə gətirmək düzgün deyil və siyasi və diplomatik yolla prosesə münasibət bildirmək lazımdır. Eyni zamanda diqqətinizə bir maraqlı məqamı da çatdırın ki, yayılan son günlər yayılan məlumatlara görə şimal axını ilə bağlı partlayış baş verib və bu partlayışın mən düşünürəm ki, məntiqi analiz etdikdə, təhlil etdikdə nə Avropa dövlətlərinin, nə də o cümlədən də Rusiyanın özünə deməli maraqlı görünmür. Yəni nə Rusiyanın marağındadır, nə də daha doğrusu Avropa dövlətlərinin marağındadır ki, şimal axını ilə qaz dayandırılsın. Dayandırılma ola bilər Rusiya tərəfindən zaman-zaman təmirlə bağlı və yaxud bəzi məqamlarda əsassız olaraq dayandırılması ilə bağlı fikirlər səsləndirilir. Bu məntiqə uyğundur. Amma ümumiyyətlə həmin o kəmərin sıradan çıxarılması düşünürəm ki, Rusiyanın da marağında deyil və təbii ki, bəzi fikirlər səsləndirilir ki, həmin o kəmərin partladılması ilə bağlı həmin ərazidə müşahidələr aparan Amerika Birləşmiş Ştatları tərəfindən edilə bilər fikirləri səsləndirilir. Mən düşünürəm ki, artıq bu da bir daha göstərir ki, konfrontasiyanın məcrası daha da genişləndirilir və artıq Amerika Birləşmiş Ştatları bu məsələdə necə ki İrana və Çinə və Rusiyaya digər dəstək göstərən dövlətlərə, sanksiyalara qoşulmayan, əksinə Rusiyaya dəstək göstərən dövlətlərə açıq şəkildə mövqe ortaya qoyub, onlarla mübarizə mövqeyini ortaya qoyub, o cümlədən də Avropanı da açıq şəkildə və daha sərt olaraq Rusiyaya münasibət göstərməyə sövq etmək üçün bu addımları ata bilər. Təbii ki, yaxın günlərdə biz bunun daha məntiqli nəticəsinin şahidi olacağıq. Minnətdarıq sizə, Xəyal bəy, fikirlərinizi bizimlə bölüşdüyünüz üçün və bəzi yeni xəbərlər var, Rasim, onları da tamaşaçılarımızın diqqətinə çatdıraq. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında birinci oxunuşda müzakirəyə çıxarılan mikro, kiçik və orta sahibkarlığın inkişafı haqqında yeni qanun layihəsi olub və bir sıra məsələlər həmin layihədə öz əksini tapıb. Qeyd olunur ki, Azərbaycanda makro, kiçik və orta sahibkarlıq subyektlərinin vahid reyestri yaradılacaq və yeni qanuna əsasən səlahiyyətli qurum mikro, kiçik və orta sahibkarlıq subyektləri haqqında müvafiq məlumatların daxil edildiyi mikro, kiçik və orta sahibkarlıq subyektlərinin vahid reyestrini yaradır. Və digər bir xəbərimiz biraz əvvəl həmkarımızla bağlantı etdiyi ekspertlərin münasibətini öyrəndi. Daşınmaz əmlakın qeydiyyatı reyestrinlə bağlı bəzi qaydalar olacaq və bəzi xidmətlər isə ödənişli olacaq. Söhbət hansı xidmətlərdən gedir? Yeni layihə təklif olunub və bu gün də Milli Məclisin İqtisadi Siyasət Komitəsində bu məsələ müzakirə olunub. Qanun layihəsi nədir? Daşınmaz əmlakın dövlət reyestri haqqında qanun. İki məsələ var, sahibkarlar və daşınmaz əmlakla bağlı. Layihə əsasən aşağıdakı xidmətlərə görə xidmət haqqı ödəniləcək. Daşınmaz əmlakın ilkin və təkrar texniki inventarlaşdırılması, daşınmaz əmlak üzrə hüquqların əmələ gəlməsi və eyni zamanda başqasına keçməsi ilə bağlı daşınmaz əmlak barədə məlumatların yoxlanılması, dövlət reyestrinə daxil edilməsi, daşınmaz əmlakın hüquqi sahibi, təsviri və ünvanı barədə dövlət reyestrində məlumatların verilməsi və s. Bu xidmətlərin ödənişli pullu olması tövsiyə olunur. Və əlbəttə ki, bu mövzulara bir daha qayıdacağıq, amma Avropa İttifaqının Rusiyaya qarşı müəyyən sanksiyaları da gündəmdədir. Bu istiqamətdə də bir yeni xəbər var, istəyərdim onu da diqqətinizə çatdıraq. Qeyd olunur ki, Avropa İttifaqı Rusiyadan kürü, spirtli içki və siqaret idxalının qadağan olunmasına çalışır və bununla bağlı
planlar icra edəcək. Həmçinin böyük şirkətlərə də müəyyən bir sanksiyaların tətbiqi gündəmdədir. Hətta bu sanksiyalar paketinə müəyyən politoloqlar, musiqiçilər də daxil ediləcək deyə vurğulanır. Qara siyahıya salınacaq həmin şəxslər və görək bundan sonraki mərhələdə bütün bu sanksiyalar Rusiyaya hansı təsirlər göstərəcək? Elə isə bu barədə iqtisadçı ilə müzakirəmizi aparaq. Elman Sadıqov qonağımızdır. Buyurun, Elman bəy. Hər vaxtınız xeyir olsun, Elman bəy. Xoş gördük sizi. Xoş gördük, xoş gəlmişsiniz. Elman bəy, bir sıra iqtisadi, siyasi, hərbi savaşlar gedir dünyada və belə proqnoz edirlər ki, yeni bir düzən olacaq. Hərbi, siyasi, iqtisadi, nədir bu düzən? Yeni düzən haqqında çox danışılır, amma bu yeni düzənin meydana gəlmə səbəbləri və yaxud da buna olan zərurət tam olaraq açıqlanmır və açıqlanmayıb, indiyə qədər təhlil olunmayıb. Məsələ bundan ibarətdir ki, dünyada hal-hazırda yeganə bir əsas ideologiya qalıb, bu da liberalizm, yəni liberal iqtisadiyyat, azad ticarət və s. Amma hal-hazır ki, iqtisadi konyunktura həmin bu liberalizmi tam olaraq 70-80-ci illərdə olduğu kimi davam etdirməyə imkan vermir. Çünki birincisi, iqtisadiyyatlarda ciddi bir qızma yaranıb, ikincisi isə artıq Cənub-Şərqi Asiya ölkələri ciddi bir şəkildə inkişaf edərək yeni bir iqtisadi güc mərkəzinə çevrilib və bu həm də Amerika Birləşmiş Ştatları, o cümlədən Avropa üçün ciddi bir rəqabət vəziyyəti deməkdir, rəqabət yaratmaq deməkdir və hal-hazırda istər Amerika, istərsə də Avropa Birliyində istər istehsalla bağlı, o cümlədən xidmət sektoru ilə bağlı müəyyən məsələlər ortaya çıxmağa başladı və nəticə etibarilə ilk olaraq ticarət müharibələri, kvotaların daha da sərtləşdirilməsi, sanksiyalar və s. meydana çıxdı, xüsusilə Çinə qarşı və artıq bu məsələlərin ortaya çıxdığı anda qloballaşma məsələsi ilə bağlı söhbətlər kəsildi, yəni qloballaşma öz əhəmiyyətini itirməyə başladı. Azad ticarət anlamı öz əhəmiyyətini itirməyə başladı və nəticə etibarilə bir dünya bir qütüblü, xüsusilə iqtisadi sahədə bir qütüblü mərkəzdən iki qütüblü mərkəzə keçdi və ən əsas məsələlərdən biri Avropa Birliyi bir iqtisadi güc mərkəzi kimi öz mövqeyini Cənub-Şərqi Asiya ölkələrinə təslim etdi. Yəni, verdi və hal-hazırda ki, Avropa Birliyinin sadəcə olaraq müəyyən dərəcədə siyasi məsələlərdə fikri və mövqeyi, nüfuzu qalmışdı ki, son dövrlərdə göstərir ki, artıq bu nüfuz da bu mövqeyi itirilmək üzrədir. Və nəticə etibarilə dünyada, məsələn, tutaq ki, 20-ci əsrin əvvəllərində dini meyillər və yaxud da milliyyətçilik, faşizm və s. məsələlər ön planda idisə, hal-hazırda bunların hamısı arxa plana keçdi. Yeganə qalan ideologiyada artıq özünü tam olaraq doğrultmamaqdadır. Amma bu yaranan boşluq ciddi bir təhlükə kimi nəzərə çatdırılır, qiymətləndirilir və bundan sonra iqtisadi inkişaf necə davam etsin? Yəni, qloballaşma davam etsin mi? Mümkün deyil. Ayrı-ayrı iqtisadi güc mərkəzləri formalaşmaqla bir-birləri ilə sinerji təşkil etmirlər, əksinə bir-birinə qarşı çıxırlar. Məsələn, Çinin Amerikaya qarşı atdığı addımlar, Amerikaya qarşı yaranan birliklərə qoşulması, hətta onları maliyyələşdirməsi və yaxud da Amerikanın nüfuz dairəsində, iqtisadi nüfuz dairəsində olan ölkələrin özlərinə qarşı bir təzyiq və yaxud da orada həmin ölkələrdə bir rəqabət və yaxud da Afrika ilə bağlı rəqabətin getdikcə artması, bir kəmər, bir yol layihəsi vasitəsilə Çinin özünün deməli, ekspansiyasında nə dərəcədə ciddi olduğunu ortaya qoyması, bütün bunlar onu göstərdi ki, artıq Amerika əvvəlki kimi Çinə olan güzəşlərini davam etdirmək fikrində deyil. Bütün bunlar davam etdiyi bir müddətdə bəs yeni nə olacaq? Yəni, hansı layihələr ortaya çıxsın, iqtisadi inkişaf necə davam etsin? Bir tərəfdən böyük dövlətlərin, korporasiyaların genişlənməsi nəyə gətirib çıxardı? Kiçik ölkələrdə istehsalın azalması və kiçik ölkələrin istehsalçıdan istehlakçıya çevrilməsi. Xüsusilə Çinin
deməli, ixracının genişləndiyi bir vaxtda kiçik ölkələr artıq Çindən ithal etməyi daha üstün edirlər. Yəni kiçik ölkələrdə vəziyyət daha da pisləşməyə doğru gedir. Böyük ölkələr isə daha da iqtisadiyyatı böyük olan ölkələr daha da böyüyürlər. Tamamilə doğru vurğuladınız, amma bu da həm aydın oldu ki, həmin böyük ölkələrin əvvəl axır iqtisadiyyatlarının kiçilməyinə səbəb olacaq. Niyə? Çünki həmin istehlakçı ölkələrdə rifah səviyyəsi aşağı düşdükcə Amerikanın və Avropanın məhsullarını deyil, daha ucuz Cənub-Şərqi Asiya ölkələrinin məhsullarını istehlak etməyə meyil etdilər. Yəni, əvvəl Apple şirkəti və yaxud da Avropanın digər şirkətləri daha çox məhsul satırdılarsa, o avtomobil sənayesində də həmçinin və digər sektorlarda da həmçinin artıq Cənub-Şərqi Asiya ölkələri, Cənubi Koreya, o cümlədən Çin və yaxud da Tayvan və yaxud da Hong Kong bazarı daha çox tutmağa başladılar və böyük dövlətlər öz siyasətlərinin özlərinə qarşı çevrildiyini gördülər. Bu dəfə vəziyyəti dəyişmək üçün yenidən həmin kiçik dövlətlərin rifah səviyyəsinin artırılması üçün ortaya planlar qoydular. Lakin Rusiya, deməli, xüsusilə Amerika və Çinin burada maraqlar toqquşması baş verdi və nəticə etibarilə bu planda müəyyən dərəcədə baş tutmadıqda artıq növbəti bir mərhələyə keçid nəzərdə tutuldu. Dünya iqtisadiyyatı ciddi bir şəkildə şişmiş, bir çox iqtisadi güc mərkəzlərində iqtisadiyyat qızmışdır və çıxış yolu açıqcası tam olaraq görünmür. Niyə? Çünki istənilən halda mənfi bir çevrə yaranır. Məsələn, Amerikada ən yüksək inflyasiya dövrünü yaşayır. Konkret bir fakt deyim, Amerikada faiz dərəcələri 0,025 olduqda, 0,025 olduqda, işsizlik dərəcəsi 8,5% idi. Sonra işsizlik 9,1%-ə qalxdı, yəni, üzr istəyirəm, inflyasiya. İnflyasiya 8,5-dən 9,1%-ə qalxdı. Fed agresiv bir şəkildə faiz dərəcələrini artırmaq yolunu keçdi və 3,25 hal-hazırda faiz dərəcəsinə qədər artırıb, artıq dünya iqtisadiyyatında ciddi təlatümlərlə bağlı proqnozlar verilir, amma inflyasiya 8,3%-dir. Yəni 8,5% başlanğıcda idi, hal-hazırda cəmi 0,2% deməli azalma var. Cəmi, amma faizin artımı 3,25%-dir. Bəs bu faiz artımı inflyasiya təsir edəcəkmi, əvvəl-axır edəcək? Amma bu təsir birbaşa mı olacaq? Yəni, monetar siyasət nəticəsində bu birbaşa inflyasiyanı aşağı çəkəcəkmi? Xeyr. Niyə? Çünki inflyasiya tələb inflyasiyası deyil, təklif inflyasiyası. Noyabr ayından etibarən yenə də Amerika Federal Ehtiyatlar Sistemi yenə də faiz dərəcələrini artırmaq barədə düşünürlər. Bəli. Dünən Jerome Powell-ə də bundan çıxışından belə nəticə çıxarmaq olar. Amerika iqtisadiyyatı, daha doğrusu Amerika iqtisadiyyatını qorumaq niyyətindədir, yoxsa dünyanı özünə tabe eləmək? İnflyasiyadan çox qorxduqları üçün inflyasiyanı aşağı çəkmək, amma inflyasiyanı qeyd etdiyim kimi birbaşa monetar siyasət nəticəsində çəkə bilmədiklər üçün dolayı çəkəcəklər. Necə? İl sonuna qədər faiz dərəcələrinin, doğru buyurdunuz, artırılması da daha da artırılması nəzərdə tutulur və 4% ətrafında olacağı gözlənilir. 4,25 və dolayı yolla aşağı çəkmək nə deməkdir? İqtisadiyyatı daraltmaqla. Yəni, qeyd edirlər ki, hal-hazırda işsizlik bizdə 3,7%-dir. Biz işsizliyi 4,1-4,2%-ə qədər artıra bilərik. Bizim üçün o problem deyil. İqtisadiyyatı nisbətən daraltmaqla qızmanı aşağı salmaq və nəticə etibarilə həm də inflyasiyanı aşağı çəkmək istəyirlər. Digər ölkələrdə müqayisədə ABŞ-ın buna imkanı var. Çünki işsizlik aşağıdır. Amma Avropanın buna imkanı yoxdur. Zatən işsizlik 6%-in üzərindədir. Hələlik faiz dərəcələri 2%-in altındadır. Faiz dərəcələrinin 2%-in üzərinə qalxması bu Avropanı daha da qorxudur. Niyə? Çünki Amerikadan fərqli olaraq Avropanın Rusiya ilə problemləri birbaşa üz-üzədir. Qaz məsələsi var, sənayenin bu qış ümumiyyətlə aşağı düşəcəyi məsələsi var və ciddi bir şəkildə Avropa həm inflyasiya qarşısında qalıb, həm inflyasiya tədbirləri ilə bağlı rıçaqları çox zəifdir. Avropanın bildiyimiz kimi vahid maliyyə nazirliyi belə yoxdur ki, maliyyə alətlərindən daha aktiv istifadə etsin. Necə ki, Amerika bundan istifadə edir, necə ki, Yaponiya və s. Və o səbəbdən, bəli, çox təəssüf ki, qarşıdakı xüsusilə 6 ay ərzində ciddi
problemlerle üzləşə bilər. Global resesiya... rəqabətdə, üzürsün, Azərbaycanı nə gözləyir? Əvvəla nəzərə alaq ki, biz dünyada resesiya gözləntiləri deyirlər. Mən heç o fikirlə razı deyiləm. Çünki faktik olaraq bugün dünya resesiyadadır. Resesiya nə deməkdir? Resesiya, texniki resesiya 2 rüb ərzində, ard-arda iqtisadiyyatın kiçilməsi deməkdir. İqtisadiyyatın da kiçilməsi necə ölçülür? Ümumdaxili məhsulun artım tempindən inflyasiyanın həddi çıxılır. Qalan real ödəmi artımı iqtisadiyyatın böyüməsi deməkdir. Əgər mənfi olarsa iqtisadiyyatın kiçilməsi deməkdir. Hal-hazırda dünya psixoloji olaraq böyük gərginliyin yaranmaması üçün inflyasiya dərəcələri ilə ciddi bir şəkildə statistik olaraq oynayır. İnflyasiya dərəcələrini aşağı göstərməklə statistik olaraq hələlik müəyyən dərəcədə resesiyanı gizlətməyə çalışırlar, amma faktik olaraq dünya resesiyadadır. Yəni istər Avropa, istər Amerikada bu resesiya var. Nəyin hesabına? Statistik olaraq inflyasiyanın aşağı çəkilməsi hesabına. Amma Azərbaycanı nə gözləyir? Ümumiyyətlə tək Azərbaycan deyil, Azərbaycan kimi kiçik ölkələri bu daha çox narahat eləyir. Birincisi, faktiki olaraq Rusiya, Avropa Birliği, Amerika və Çin arasında çox ciddi fikir ayrılıqları var. Çox ciddi. İkinci məsələ dünyanın iqtisadi cəhətdən nüfuz dairəsinə bölünməsi məsələsində çox ciddi fikir ayrılıqları var. Üçüncü fikir ayrılığı ümumiyyətlə Avropa Birliyinin Amerikanın siyasəti ilə bağlı son 10 ildə sərgilədiyi yumşaq davranışlar və bəzi hallarda bilərəkdən və bilməyərəkdən əks mövqe sərgiləməsi və burada nahaq yeri deyil ki, hal-hazırda biz Fransa haqqında danışırıq, bəli, o biraz da daha çox hissidir və s. Amma Fransanın sözün həqiqi mənasında Avropa Birliyinin bugünə gəlib çıxmağında dırnaq arası böyük rolu olub və buna artıq Avropanın özü də müəyyən edilir. Və hal-hazır ki, məqamda çox təəssüf ki, belə məqamlarda adətən vurgulanan bir məsələ vardır. Bunu heç dilə gətirmək belə doğru deyil, amma müharibələr adətən belə məsələlərdə yeganə həll yolu sayılır. Və ümumiyyətlə, dünya iqtisadiyyat tarixinə baxdıqda görürük ki, 30-40 ildən bir müharibələr baş verib. Uzun müddət müharibənin olmaması belə dünyada çox ciddi gərginliklərin və daha böyük qlobal müharibələrin olmasını şərtləndirir. Çox təəssüf ki, üzr istəyirəm, atom silahı səbəbindən uzun müddət müharibə məsələsi gündəmdən kənarda qalsa da, bugün çox təəssüf ki, bu tətiklənir. Yəqin ki, müəyyən həddə qədər gərginliyin artacağı gözlənilir, amma ümumiyyətlə nüvə silahının istifadəsi və yaxud da hadisələrin o yerə gəlib çıxmasını düşünürəm ki, arzu olunan deyil və olmaz. Elə bu istiqamətdə sizə sual ünvanlayacaqdım. Regionda çox ciddi proseslər baş verir. Qeyd elədiyiniz kimi, Birləşmiş Ştatlar Çin toqquşması da davam edir. Ortaq məxrəcə gəlmək olmur, amma bunun fonunda dollar güclənir. Kiçik ölkələrə təzyiqlər də artır. Regionda isə müharibələr davam edir. Xüsusilə də nəzərə alsaq ki, Ermənistan-Azərbaycan arasında da gərginlik hər gün daha da artır, intensivləşir. Bunun fonunda Rusiya-Ukrayna müharibəsi də qonşuluğumuzda da müharibə gedir. Belə olan halda o zaman Azərbaycanı hansı ssenari gözləyəcək? Çünki bir çox mütəxəssislər hesab edirlər ki, əslində iqtisadiyyatımızda müəyyən bir müsbət irəliləyişlər olacaq. Nə gözləyək? Açıqcası, istər Azərbaycan, istərsə də ki, Qafqazdakı vəziyyət üç dövlətin sərgiləyəcəkləri mövqeydən asılıdır. Bu üç dövlət Azərbaycan, Ermənistan və Gürcüstandır. Və əgər bugün təəssüf ki, Ermənistanın özünü tətikləyən bir çox dövlətlər var. Əgər Ermənistanı tətikləyən, elə başda Fransa olmaqla hal-hazırda Amerikanı da bu məsələyə ciddi şəkildə cəlb etməyə çalışırlar və son alınan məlumatlara görə Hindistan da Fransa ilə 200 milyon dollardan yuxarı bir silah sövdələşməsinə, Ermənistanla Hindistan arasında bir silah sövdələşməsi də baş tutub və ümumilikdə götürdükdə çox təəssüf ki, Ermənistanı yenidən buna tətikləyirlər, yenidən buna sövq edirlər ki, Qafqazda yenidən bir gərginlik davam etsin və yaxud da yenidən bir gərginlik formalaşdırsınlar. Amma təbii ki, əgər faktiki olaraq açığı bu məsələ Ermənistanın mövqeyindən asılıdır. Əgər Ermənistan sözün həqiqi mənada dediyi kimi sülh tərəfdarıdırsa və yaxud da ən azından Qafqazda bu məsələlərin müəyyən dərəcədə gərginləşməsini istəmirsə, həqiqətən də
erməni xalqını, mən bunu dəfələrlə müsahibələrimdə və çıxışlarımda qeyd etmişəm, hətta bir neçə ay öncə də, çünki bu məsələlər gözlənilən idi. Vaxt müəyyən mənada Ermənistanın lehinə o mənada işlədi ki, Ermənistan və Ermənistanı dəstəkləyən həmin dövlətlər toparlanaraq yenidən özlərini müəyyən söz sahibi olduqlarını bir mesaj kimi bildirməyə çalışdılar və bu mənada təəssüf ki, bugün Ermənistan hətta sülh sazişi imzalamaq üçün stol arxasına oturmağa çalışsa da buna imkan verməyən qüvvələr var. Və çox təəssüf ki, bu açıq aydın hiss olunur ki, bugün Ermənistan rəhbərliyinin özünün bəzi məsələlərdə mövqeyi, həmin tətikləyən xaricdə olan qüvvələrin mövqeyi ilə bəzi hallarda üst-üstə düşmür və çox təəssüf. Amma biz ölkə olaraq əlbəttə ki, daha da ayıq-sayıq olmalıyıq. Bu birinci məsələ. İkinci məsələ müttəfiq dövlətlər var. Onlarla öz siyasətimizi əlbəttə davam etdiririk və biz həqiqi mənada sülhün tərəfdarı olan bir dövləti öz torpaqlarımızı işğaldan azad etmişik və Zəngəzur məsələsi və digər qlobal layihələr əlbəttə ki, bu zaman-zaman həyatı keçəcək, buna söz yoxdur vaxtı ilə Bakı Ceyhan haqqında belə danışırdılar ki, mümkün deyil və s. Yəni, bunlar həyata keçəcək, amma bunların həyata keçməyi nə dərəcədə çətin olacaq, nə dərəcədə rahat olacaq, tez və yaxud da gec olacaq, bu əlbəttə ki, xüsusilə Ermənistanın mövqeyindən asılıdır ki, xalqının daha da rifah halında yaşaması istəyirsə əgər, düşünürəm ki, bu konstruktiv mövqeyi seçməlidir. Əks halda təəssüf ki, bu münaqişələrin hələ 2023-cü ildə də davam edəcəyi, yəni istər Çinlə bağlı, istər Yaxın Şərqdə, istərsə də Qafqazda, istərsə də Avropa məsələsi, istər Rusiya-Ukrayna məsələsi, bunlar tez qurtaran məsələlər deyil, çünki tez qurtarması müəyyən ssenarilərdə pozacağı görünməkdədir. Çox təəssüf. Təşəkkürümüzü bildirir Elman bəy, minnətdarıq sizə studiyamıza gəldiyiniz üçün. Mən təşəkkür edirəm dəvətinizə görə. Üçün. Bəli, Elman bəy hesab edir ki, əslində dünyanın düzəni dəyişib və yeni qaydalar tətbiq olunur. Baxmayaraq ki, daha öncələrdə də müxtəlif ssenarilərin tətbiqinə çalışılıb və hər biri də demək olar ki, fiyaskoya uğrayıb. Bundan sonraki mərhələdə də daha etibarlı bir ssenarinin ola biləcəyinə ümid eləmir ekspertimiz. Bu mövzu ətrafında kifayət qədər danışdıq. Qaydaq ölkəmizin, ümumiyyətlə, həm də dünyanın gündəminə biz əslində pensiyalarla bağlı artımlardan danışırdıq. Bu məsələləri müzakirə edirdik verilişimizin öncəki hissəsində və qlobal ərzaq böhranı, müharibə və postpandemiya fonunda artıq istehlak məhsullarının da qiymətləri artmağa davam edir. Bəs əhalinin gəlirləri ilə istehlak etdiyimiz məhsulların qiymətləri arasında mütənasiblik varmı? Vətəndaşlarımız tez-tez bu sualı ünvanlayırlar ki, doğrudan da qiymət artımı və digər tərəfdən pensiya artımı mütənasib olacaqmı? Bu sualı ilə əməkdaşımız Aysel Məmmədova da cavab tapmağa çalışıb, ətraflı sujetdə işləyəcəksiniz. Azərbaycanda bu ilin 8 ayında illik inflyasiya 13,2%-ə bərabər olub. Qida inflyasiyasının illik səviyyəsi isə son 2 ildəki daha yüksək, yəni 21% qeydə alınır. Minimum əmək haqqı ilə bağlı qərarlar aşağı gəlirli ev təsərrüfatlarına böyük təsir göstərir. Son 5 ildə minimum əmək haqqı təxminən 2,6 dəfə artırılaraq 116 manatdan 300 manata qalxıb. Minimum əmək haqqı artsa da, onunla paralel ərzaq məhsullarının qiymətləri də artır. Qiymət artımları hər keçən gün əhalinin gəlir üstələyir. İnsanların gəlirinin artımının, qiymət artımını üstələməsini təmin etmək üçün düşünürəm ki, ən vacib istiqamətlərdən biri Azərbaycanın minimum tələblərin reallığı əks etdirməsini təmin etməkdən var. Minimum əmək haqqı hazırda 300 manatdır. Məncə bunun özü ciddi bir problemdir ki, doğrudan da 300 manat gəlir əldə edən şəxs öz minimum tələblərini bir ay ərzində ödəyə bilərmi? Məncə yox. Bu baxımdan 300 manatın özü aşağı məbləğ olduğu üçün burada 50 manat artım artıq ciddi bir faiz nisbətində ciddi bir artım kimi görünür. Amma əslində məbləğin özü bir o qədər böyük olmadığı üçün mən düşünürəm gəlirlərin 50 manat artması, xərclərimizin artmasını faiz olaraq bəlkə də oxşardı, amma məbləğ olaraq örtmür. Baxın, mütləq şəkildə minimum əmək haqqının daha yüksək səviyyə qaldırılmasına, eləcə də yaşayış minimumu, minimum istehlak səbətinin daha real həddə qaldırılmasına ciddi ehtiyac var. Çox çıxır, çox. Həddindən artıq çox çıxır. Amma hamısı da qalxıb. Bütün produktlar qalxıb. Yəni, yaşayış çox pisdir. Ərzaq məhsullarında artım çoxdur. Çoxdur və onların istehsalı həmən istehsaldır, həmən maya dəyərdir, amma görürsünüz qiymətləri qaldırır.
Yaşayış minimumu hər bir fərdin fizioloji və sosial mədəni tələblərini ödəməsi üçün əmtə və xidmətlər səbətinin dəyəridir. Əmək qabiliyyətli yaşda olan əhali üçün rəsmi yaşayış minimumu 2016-cı ildə 146 manat, 2022-ci ildə isə 220 manat təşkil edib. Bu da o deməkdir ki, 50%-lik artım olub. Gəlirlərin indeksasiyası hesabına əhalini inflyasiyadan qorumaq üçün 3 mexanizmdən istifadə olunur. Minimum əmək haqqının artırılması, büdcə vasitəsilə maaş, pensiya, təqaüd və sosial müavinətlərin məbləğinin çoxaldılması və yaşayış minimumunun dəyərinə ildə bir dəfə baxılması. Minimum əmək haqqının artımı orta maaş məbləğinə də təsir edir. Qeyri-ərzaq məhsulları olsun, başqa yəni ki, xərclər ki var, insanlar istifadə edirlər, yəni səhiyyə olsun, digər bunlarla bağlı indeksasiya həyata keçirmək, onlarda qiymətlər bir gözü dəfələrlə artır. Biz inkişaf etmiş ölkələrin təcrübəsindən baxanda minimum əmək haqqı elə bir səviyyədə müəyyənləşir ki, təbii ki, o bazarda zəruri məhsullarla və daha çox istifadə olan məhsullarla adekvat olur. Digər hallarda isə insanlar peşəsindən aslı olaraq onlar daha çox qiymətləndirilir. Yəni, bugünkü gündə biz baxanda, məsələn, elə peşələr var ki, inkişaf etmiş ölkələrdə yüksək qiymətləndirildiyi halda bizdə yəni ki, onlar heç də yəni, yüksək maaşlı peşələr deyil. Yəni, bu müəllimlər olsun, məsələn, deyək ki, səhiyyə işçilərin bir dövlət qurumlarında işləyənlər olsun, büdcədən maliyyələşən yəni qurumların bir sıra yəni işçiləri olsun ki, bunlarda biz adekvatlıq görmürük. 8 ay ərzində əhalinin istehlak məqsədi ilə aldığı mallara xərclədiyi pulun 51,6%-i ərzaq məhsullarının payına düşür. Bir ölkə sakini orta hesabla ayda təxminən 384 manatlıq, o cümlədən 217 manatlıq ərzaq məhsulları, içki və tütün məmulatları, 167 manatlıq qeyri-ərzaq malları alıb. Bəli, ərzaq qiymətlərinin artması əhali üçün əlbəttə ki, çətinlik yaradır. Bu səbəbdən də həm əmək haqlarının, həm pensiyaların artırılması məsələsi ötən ildən etibarən davamlı şəkildə gündəmə gətirilir. Əks halda əlbəttə ki, əhalinin rifahı artıq sual altında olur. Bu səbəbdən də qeyd elədiyimiz kimi pensiyaların artımı məsələsi də 2023-cü ilin yanvarın 1-dən etibarən tətbiq olunacaq. Biz verilişimiz ərzində bu istiqamətdə müzakirə apardıq və qiymət artımına da sujetdə toxunuldu və əhali də bildirdi ki, əlbəttə ki, qiymətlərin, ərzaq məhsullarının qiymətlərinin artması onlar üçün əlavə çətinliklər yaradır və problemlər də ortadadır. Hər birimiz həmin problemlərlə qarşılaşırıq. Dünyada nələr baş verir? Dünyada hansı problemlər var? Bir sıra kameramanlar, bir sıra fotoqraflar öz obyektivlərinə qeydə alıblar həmin anları. İstəyərdik ki, foto xəbər rubrikasında həmin məlumatları diqqətinizə çatdıraq. İlk fotomuzu çatdıraq. Yeni qitədə yanacaq böhranı Haitinin paytaxtı Port-au-Prince-də yanacaq qiymətlərinə qarşı hökumət əleyhinə nümayişlər davam edib. Əhatə dairəsi böyülən nümayişlərə təhlükəsizlik işçiləri də müdaxilə ediblər və nümayişlərdən çox maraqlı fotolar çıxarıblar. Bəli, bir sıra ölkələrdə hökumət əleyhinə belə nümayişlərin davam etməsinin səbəbi yanacaq və s. kimi aktual problemlərin baş qaldırmasıdır və deməli, təkcə Avropa deyil, eyni zamanda digər ölkələrdə də bu hadisələri biz müşahidə edirik. Rusiya-Ukrayna müharibəsi, qərb, şərq, bütün cənub bütün ölkələrdə bu ciddi problemlər yaradıb və artıq bir sıra ölkələrdə nümayiş aksiyalar, etirazlar da keçirilib. Yanacaq qiymətin qalxması çünki ərzaq məhsullarına da ciddi təsir göstərir. Keçək digər fotomuza, Türkiyəyə uzanan miqrasiya, bununla bağlı bir fotomuz var. Əlbəttə ki, miqrant problemi dünyanı narahat eləyən əsas problemlərdən biri olaraq qalır və Türkiyənin Aydın vilayətinin Quşadası və Didim bölgələrində 96 qeyri-qanuni miqrant sahilə çıxarılıb. 24 miqrant və 3 miqrant qaçaqmalçı tutulub və miqrasiya problemi Avropa üçün hazırda ən böyük problemlərdən biridir. Çünki bilirsiniz ki, Rusiya-Ukrayna müharibəsi və ümumiyyətlə dünyanın bürüyən digər müharibələr, illərdir ki, davam eləyən müharibələr nəticəsində miqrant böhranı hər gün
daha da çıxılmaz vəziyyətə gəlir və təəssüflər olsun ki, insan həyatının daha da ucuz olduğu bir dünyada yaşayırıq və keyfiyyətsiz qayıqlarla, icazə verilməyən qayıqlarla müxtəlif sahillərə keçməyə çalışırlar miqrantlar. Nəticədə isə bu onların həyatı bahasına başa gəlir. İtaliyada çox maraqlı bir aksiya nümayiş keçirilib, adı da maraqlıdır və bu hadisə fotoqrafların kamerasından yan ötməyib. Qadınlar uğrunda Milan nümayişi adlanır, yəni İtaliyanın Milan şəhərində Beynəlxalq Təhlükəsiz Abort Günü münasibətilə nümayiş təşkil olunub. Bu addımı Non Una Di Meno, yəni bir nəfər də azalmayacaq adlı qadın hüquqları üzrə dərnək və dəstəkçiləri atıblar. Bəli, dünyanın müxtəlif yerlərində ənənəvi şəkildə belə aksiyaların təşkili zəruri hesab edilir və əlbəttə ki, abortlara qarşı bu aksiyaların keçirilməsi sonraki mərhələdə müəyyən təhlükənin, yəni cəmiyyət olaraq müəyyən bir təhlükənin yaranmasının qarşısını almaq məqsədi daşıyır. İndi isə digər bir fotomuz var. Həmin fotonu diqqətinizə çatdırırıq. İzmirdə 2000 illik mozaika tapılıb. Qədim Roma dövrünə aid olduğu hesab olunan mozaika Ödəmiş bölgəsində aşkar edilib və həm sosial şəbəkələrin gündəmində bu görüntülər yayımlanıb, həm də fotonu ərsəyə gətirən fotoqraf birbaşa Türkiyə mediasına da bu şəkilləri göndərib. Birləşmiş Ştatların Florida əyalətində həyatı iflic edən qasırğa Meksika körfəz sahilləri üçün ciddi riskə çevrilib və buna görə də 2 milyon yarıma qədər əhalinin həmin ərazidən təxliyə edilməsi əmri verilib. Və istəyərdim ki, bir fotonu da ekrana gətirək. Biz gün ərzində xüsusilə də Rusiyalıların başqa ölkələrə üz tutmasından danışdıq. Vladimir Putinin səfərbərlik elan etməsindən sonra bu addım atıldı. Rusların xilas yolu, Kazbek dağı bununla bağlı bir fotomuz var. Gürcüstanın Daxili İşlər Nazirliyindən verilən məlumata görə son bir həftədə Rusiyadan ölkəyə daxil olanların sayı 40-45% artıb və həmin proses bu şəkildə fotoqrafın obyektivinə yansıyıb. Görünən ondan ibarətdir ki, yenə də ardı arası kəsilməyən sıxlıq yaşanır. Səbəb odur ki, insanlar ölkəni tərk eləməyə çalışırlar. Səfərbərlik elan olunmasından sonra ölkədə vəziyyətin daha da gərginləşəcəyindən qorxurlar. Bir qismi isə hesab edir ki, bu əslində Ukraynanın ərazi bütövlüyünə təhdiddir. Bu səbəbdən də onlar döyüşmək istəmirlər, əllərinə silah almaq istəmirlər. Əlbəttə ki, hər kəs xilası bir formada tapır və az öncə təqdim etdiyimiz fotoda da məhz siz həmin anların şahidi oldunuz. Bəli, 10 kilometrlərlə yayılan artan bu tıxacın səbəbi də Rusiya-Ukrayna savaşıdır və Rusiya Ukraynanın 4 vilayətində referendum elan edib. Bir sıra ölkələr artıq Avropa ölkələri, Birləşmiş Ştatlar bu referendumu tanımayacaqlarını bildiriblər və bu arada Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'dan da bir açıqlama gəlib. Ukraynadakı referendum nəticələrini tanımayacaq və xüsusilə qeyd edib ki, Rusiyayla münasibətlərimiz yaxşı olsa da mövqeyimizi açıq bildirik. Çavuşoğlu bu barədə paylaşım edib. Çavuşoğlunun bir açıqlamasını da istəyərdim ki, diqqətə çatdıraq. Doğrudur, bu tamamilə fərqli bir istiqamətdədir. Hər kəs Azərbaycan qazının dünya bazarına çıxarılması məsələsində Türkiyədən təşəbbüs gözləyir. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu bu barədə danışıb və qeyd edib ki, dünyadakı münaqişələrin 60% Türkiyənin olduğu regionda baş verir. Türkiyə taxıl böhranı razılaşması ilə ərzaq böhranını həll elədi. Bugün enerji böhranının həll edilməsində mühüm rol oynayırıq və Çavuşoğlu bildirib ki, Türkiyədən gözləntilər böyükdür, hər kəsin gözü qulağı bizdədir deyə Çavuşoğlunun açıqlamasında bu məsələ bir daha öz əksini tapıb və Azərbaycan qazının dünya bazarına çıxarılması əlbəttə ki, ən mühüm layihələrdən biridir və dəfələrlə vurğulanıb ki, Avropa tribunlarında da qeyd olunub ki, Avropanın enerji təhlükəsizliyində Azərbaycanın rolunu artırmaqda fayda var, xüsusilə də Rusiya-Ukrayna müharibəsinin getdiyi bir dövrdə.
Elə Macaristan'dan da bununla bağlı bir xəbər gəlib. Bu ölkə Avropa İttifaqı, Azərbaycan, Qafqaz və Mərkəzi Asiyada qaz infrastrukturunun qurulması üçün addımlar atmağa və bununla bağlı müvafiq sözləşmələr üzrə danışıqlar aparmağa çağırıb. Bununla bağlı məlumatı bu ölkənin Xarici İşlər və Ticarət Naziri verib və qeyd edib ki, Transanadolu və Transadriatik, yəni TAP boru kəmərlərinin təşkilləşməsi, Cənubi Qafqaz dəhlizi, Qərbi Balkanlar vasitəsilə Mərkəzi Avropa ilə birləşdirməlidir. Yəni bu ölkələrin Azərbaycan mavi yanacağına hələ də ehtiyacı olacaq. Belə, məlumatları diqqətinizə çatdırdıq və günün əsas xəbərləri üzrə müzakirələr apardıq. Əlbəttə ki, bu işdə bizə ekspertlər köməkçi oldular. Bizə ayrılan zaman bitir. Əlbəttə ki, həmkarlarımız müzakirələri davam etdirəcəklər, günün əsas xəbərlərini təqdim eləyəcəklər. Biz isə sabah 9:00-da yenidən qarşınızda olacağıq. İşgüzar səhəri izləməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik. Görüşmək ümidi ilə. Sağ olun. Salamat qalın.